20 yaşa da eşan maçlar arasında dünya çempionatında qalib gələrək, tarixi uğra imza atan Gövhər Beydullayeva yarışla bağlı təəssüratlarını bölüşüb. Yarışın əvvəlində də mən özümə inanırdım yarışa getməmişdim öncə və çempion olmaq üçün həmin yarışa getmişdim. İlk 3 turu oynadıqdan sonra da özümə təbii ki daha, inamım daha çox artdı və artıq çempion olmağa daha da yaxınlaşıram. Amma təbii ki 3 turdan sonra artıq qarşıda 8 oyun qalmışdı. Yəni bu heç də rahatlanmaq deməyi deyil. Yenə də tam gücümlə növbəti oyunlarda oynamağa başladım. Əlbəttə ki, məsuliyyət hissi var idi, amma bu sırf Ermənistan şahmatçısı olduğuna görə deyil. Ümumiyyətlə, bütün oyunlarda mən eyni məsuliyyətlə oynayıram. Həmin oyundan öncə də çox güclü hazırlığım var idi və oyun da çox istədiyim kimi uğurlu alındı. Həmin şahmatçı da çox güclü şahmatçılardan biridir, dünya çempionudur 18 yaşa kimi qızlar arasında və sonda mən taktika quraraq rəqibi məğlub edə bildim. Həmin görüş çox gərgin keçdi. Əslində, həmin oyundan qabaq da mən artıq ikinci yerdən bir xal qabaq olduğuma görə, öndə olduğuma görə daha çox məsuliyyət hiss edirdim ki, artıq çempion olmağa daha yaxınam. Və həmin oyunu əslində çox yaxşı oynamışdım əvvəlində uduş vəziyyəti alsam, yəni yaxşı vəziyyət alsam da sonradan reallaşdıra bilmədim və sonda heç işə ilə bitdi. Ancaq məndən sonraki şahmatçı, yəni ikinci şahmatçı məğlub olduğuna görə artıq mən sona bir tur qalmış çempion oldum. Azərbaycanın ilk xanım şahmatçısı olmaq, 20 yaşa kimi qızlar arasında çempion olan ilk xanım şahmatçısı olmaq çox qürur vericidir və mən çox istərdim ki, bizim xanım şahmatçılarımız şahmat davam etsinlər və məndən sonra da bir çox dünya çempionumuz olsun qadınlar arasında, 20 yaşa kimi qızlar arasında. Çox yəni arzu edirəm ki, xanım şahmatı, qadın şahmatı Azərbaycanda daha da güclənsin. İstedadlı şahmatçımızı dünya çempionatındakı qələbə münasibəti ilə təbrik edir, ona yeni uğurlar arzulayırıq.